Bu gün qışın böyük çilləsi bitir, kiçik çillə başlayır. 20 gün davam edən kiçik çillə də böyük çilləyə nisbətən hava daha soyuq və sərt olması ilə fərqlənir. Bu dövrü sağlam başa vurmaq üçün müxtəlif mərasimlər, bayramlar da keçirilir. İlk günlərdən kəskin soyuqların başlaması kiçik çillənin əsas əlamətlərindəndir. Böyük çillə dövründə hava tədricən soyusa da, sərt soyuqlar müşahidə edilmir. Kiçik çillədə isə havanın temperaturu daha da aşağı düşür, yağış və qar çox yağır. Kiçik çillənin sərt olması qədim inanclarda da öz əksini tapıb. Qışın ortasında görüşən çillələrdən kiçiyi böyüyünə deyir. Nə gördün? Dolu samanlıqlar, yağ küpələri. Qollu biləkli qarılar təndirə çörək yapırdı. Kiçik böyüyünə deyir, sənin ömrün məndə olsa bilirsən neyin yərdim? Toyuqları hində, qadınların əlini, un çuvalında, atların qulunu da qarnında dondurardım. Bu sərtlik özünü kiçik çillənin daha çox ilk 10 günlüyündə, Xıdır Nəbi deyilən bayram günlərində göstərir. Ən sərt dövründə ən çətin günləri fevral ayının 9-u, 10-u, 11-i həmin günlər xalq təsəvvürünə görə Xıdır Nəbi gəlir, qışın ən sərt dövründə o qışın buzunu əridir, atın ayaqlarında o əzilən buz parçaları suyun axmasını imkan yaradır və sulara ixtiyar verilib. Xıdır Nəbi bayramında xüsusi mərasimlər keçirilir. Qovurğa qovrulur, qovut çəkilir. İnanca görə küncə qoyulan qovut ununa gecə Xıdır Nəbi gəlib əlini çəkərsə, həmin il o evin ruzisi bol olar. Həmin mərasim zamanı evlərdə xüsusən yaşlı qadınlar, qovut pişirərlər, qorqa pişirərlər, bütün bunların da məqsədi o istiliyi, baharı gətirmək anlayışına xidmət edir. Kiçik çilə gəldi, biz daşda çəkirik buğdanı el adətindən, ondan biraz götürüb qoyuruq üçüncə. Səhəri durardıq, qonşulara da pay verərdik, özümüz də yiyərdik. Bunun mənası ona görədir ki, Allah yetirsin, ruzu bərəkət versin, soyuğu başa vuraq. Son günlər havaların soyuması, şaxtaların düşməsi kiçik çillənin bu dəfə də sərt keçəcəyindən xəbər verir. Amma el arasında deyildiyi kimi, üzü yaza gedən qışdan qorxmağa dəyməz. Pərvanə Əliyeva, İlviz Nəsirli, Lənkəran.